Azərbaycanın bir Zəngəzur dəhlizi deyən bir planı var və İran da devamlı olaraq ona qarşı çıxır. Yəni hətta özünün qırmızı xətti adlandırır. Hər kəndə İranın sərhədinə biz daxil olmuruq, İranın torpağı bütünlüyünü pozmuruq, sadəcə Ermənistandan bir yol çəkirik. Reaktiv bir reaksiyadan bəhs etdiniz. Yəni biz Azərbaycan olaraq onlara reaktiv cavab veririk, reaksiya veririk. Amma bu Azərbaycan, Rusiya və İran arasında imzalanmış müqavilə əsasən bir yol çəkilməsi planlanır. İran da qarşı çıxır. Sizcə Azərbaycan yenə də reaktiv cavab verəcək, yoxsa artıq özünün müstəqil iradəsini ortaya qoyacaq? Bilirsiniz, biz bölgədə sinerjidən, dostluqdan, əməkdaşlıqdan yanayıq. Biz bunu dəfələrlə ifadə eləmişik. Deyək ki, bəli, ikinci qarabı müharibəsindən sonra bölgədə geosiyasi vəziyyət dəyişdi. İranın təsir azaldı, Rusiya müəyyən qədər azaldı, müəyyən qədər artdı, Türkiyənin təsir artdı. Və bu İranı çox narahat edir. Çünki İran özü həmişə Qafqazda özü ikinci ən güclü dövlət sahib Rusiyadan sonra. İndi isə Türkiyə mövqeyinin güclənməsi İranı çox narahat edir. Bununla bağlı İranda bir qısqançlıq var. Və biz bilirik ki, İran burada, yəni ölkələr arasında rəqabət əslində xoşdur, normaldır, amma konstruktiv bir rəqabəti meyilli deyirəm. Biz bilirik ki, bir destruktiv olacaq. Məhz ona görə, istər Türk rəhbərliyi, istər Azərbaycan rəhbərliyi açıq şəkildə biz İrana da dəvətnamə göndərdik, gəl 3+3 formatla çalışaq, 3+3, yəni 3 Qafqaz ölkəsi, Azərbaycan, Gürcüstan, Ermənistan, 3 qonşu ölkə, İran, Rusiya və Türkiyə. Baxmayaraq ki, hətta burada deyək ki, İranın psixoloji üstünlüyü vardır. Rusiya ilə İran birlikdə olub Türkiyə ayrı qalacaqdır. İran bunu qəbul eləməlidir. Çünki İran itirdiyi mövqeyini birbaşa bərpa eləməlidir. Bu isə mümkün deyil. Çünki İran psixolojisini səhv hata oynayıb. İran gedib məğlub olan bir ölkənin bütün dəstəkləyib və bütün strateji ehtiyatlarını o yöndə xərcləyib. İndi Ermənistan məğlub olub. Ona görə də İranın bundan hansı şəkildə fayda götürməsi mümkün görmür. Yəni mən bunu belə şərh edirəm açıq. Çox sağ olun Turab bəy. Ətraflı şərhlərinizə görə mən sizə təşəkkür edirəm. İzləyicilər